Allahu Teala her bir şeyi təbii olarak insan için yaradıbdır ve insanla yarası yarattığı bütün heyvanlar için de, o cümleden quşlar için de torpağda yetişen dənli bitkileri halal buyurubdur. Yani bizim toyuqlar kənardan bir yem biz komponenti artık almırıq. Çünkü özümüzün Qarabağ Taxıl MMC şirketimiz vardır. O da Səba brendli Səba ASC'nin tərkibindədir. Və orada yetiştirilen dənli bitkilər, qarğıdalı, buğda, arpa, əsli bilinən, yəni doğal, təbii bitkilərlə Səba quşları yetiştirirlər. Yeni bilinmeyen məhsullarla yemlənmə vardır bu dəqiqə. Görürsən ki, dünyada istifadə olunur bunlardan. Sonra tərkibində kimyəvi, yəni qeyri-təbii yolla alınmış yem məhsulları, komponentləri vardır ki, ondan istifadə edilir. Mən əvvəldə qeyd etdiyim kimi, Səba yəni hər işində bir mənəvi dəyərlərə, yəni həqiqətə, haqqa söykənərək, yəni öz istehsalında çalışır ki, yəni İslam hüququna, İslam hüquq normalarına uyğun yetişdirsin, kəssin və yemləsin, yəni quşlarımızı.